Fələvi məktəbin direktoru Vidal Süleymanova verəcəyik. Vidal müəllim, xahiş edirəm ki, sən 2013-2014-cü ildə əldə etdiyiniz nailiyyətlər haqqında məlumat verəsiniz. 2013-2014-cü tədris ilində məktəbimizdə 1379 şagird təhsil alıb. 11-ci sinifimizi 75 şagird bitirmişdir, atestat almışdır. Onlardan 68 nəfəri dövlət ali məktəblərinə iş vermişlər. 61 nəfəri ali məktəblərə tələbə adını qazanmışlar ali məktəblərdən. Şagirdlərimizdən 61 nəfərdən 22 nəfərdən çox şagirdimiz 500-dən yuxarı bal toplamışdır. O cümlədən 12 nəfər şagirdimiz 600-dən yuxarı bal toplamışdır. 3 nəfər şagirdimiz prezident təqaüdünə layiq görülmüşdür. Bunlar Eminov Kənan Zabiloğlu, Şükürlü Xumar Eldar qızı və İsmailova Səbinə Vüqar qızdır ki, bunlar Respublikamızın ən prestijli ali məktəblərinə bu il ən yüksək ballardan daxil olmuşdur. Məktəbimiz 2004-cü ildə hörmətli cənab prezidentimizin təklifi və qayğısı əsasında tikilib istifadəyə verilmişdir və məktəbimizdə 2004-cü ildə sentyabrın 15-də açılışında hörmətli prezidentimizin özü iştirak etmişdir. Bu, Bərdə rayonu üçün, xalqımız üçün çox böyük bir töhfə olmuşdur və məktəb müasir şəraitdə, müasir avadanlıqlarda tam təmin olunmuşdur. Bizim ümdə ən əsas vəzifələrimizdən biri məktəbimizi həm qoruyub səliqəli saxlamaq, həm daha da elektron avadanlıqlarla zənginləşdirməkdir. Son dövrlərdə Respublikamızda olan bu cür inkişafın ən ümdə sürətlərindən biri də bizim Bərdə rayonumuzdadır. İcra başçımızın qayğısı nəticəsində və hörmətli prezidentimizin tapşırığı nəticəsində biz daim uğurlarımızı artırmağa, gözəllikləri daha da qorumağa, saxlamağa çalışırıq. Bunun nəticəsidir ki, bu 10 ildə məktəbimizin 4 müəllimi ilin ən yaxşı müəllimi müsabiqəsinin qalibi olmuşdur və 2 dəfə ilin ən yaxşı məktəbi müsabiqəsinin qalibi olmuşdur. 1 nəfər müəllimimiz tərəqqi medalı, 2 nəfər müəllimimiz əməkdar müəllim adını almışlar bu ərəfələrdə. Yəni, ilin ən yaxşı müəllim məktəbi müsabiqəsinin iştirakçısı olduğumuz dövrdə bu mükafatla biz yönəltmişik məktəblərdə elektron dərslərinin daha da keçirilməsi üçün avadanlıqların alınmasına bütün siniflərimiz proyektirləşib, ekranlaşdırılıb, kameralaşdırılıb. Yəni, bütün vəsaitlərimiz nəzarət altındadır. Yəni, bu da bizim uğurlarımızı daha da artırır və şagirdlərimizin dünya görünüşünü daha da artırır. Sinifindəyik. Məktəbin Məktəb Zərfəliyev adından, Akademik Zərfəliyev adından məktəbin 10-cu sinif şagirdləridir. Otaq kimya otağıdır. Mən kimya müəlliməsi Abdullah Qönçə xanım. Yarandığı şəraitə görə dövlət başçımıza, Prezident İlham Əliyevə təşəkkürümüzü bildiririk. Uşaqlar buradan çox səmərəli istifadə edirlər. Öz kimya fənninə maraqları daha böyür, artır. Yəni təcrübələrimizdən göstərir. Uşaqlar özləri təcrübələrlə iştirak edirlər. Buna görə təşəkkürümüzü bildiririk. Müasir ləvazimatlarınızı tam təşkil olunubdur. Bəli, müasir ləvazimatlarınızı tam təşkil olunubdur. Bəli, tam təşkil olunub. Sinifdə bundan tam istifadə edir. Bunun üçün direktorunuza təşəkkür edirik. Sağ olun, sağ olun. Əfəli və adına Təxtiki Fənlər Təmali Məktəb Hüseyin 10-cu reisin şagirdi Tofiq Ömrülanə. İlk öncə bizə yaratdığı bu şərait üçün ölkə başımız olan Cənab İlham Əliyevə öz minnətdarlığımızı bildiririk. Məktəbimiz kimya otağında tam təchizat olunmuşdur avadanlıqlarla və biz bunu canlı şəkildə təcrübələrlə sübut edə bilirik və bunun üçün də hər kəsə öz minnətdarlığımızı bildiririk və burada əmək keçən hər bir müəllimimizə çox sağ ol deyirik. Hal-hazırda bir məktəbin gözəlçisini şagirdlərlə bilmişlər, məktəbin müəlliməsi. Xoş olun, təqdim edin. Mehdiyeva Püstə Tahir qızı.
Akademik Zərifə Əliyeva adına Bərdə Şəhər Texniki Fənlər Təmayüllü Lisey Məktəbin İbtidai Sinif Müəllimi, 2010-cu ildə Ən Yaxşı Müəllim Müsabiqəsinin qalibi, 2012-ci ildə Elektron Təhsil Müsabiqəsində Respublika birincisi, 2013-cü ildə One to One layihəsində iştirak edib iki mərhələni qazanmışam və bu ilki uğurlarımı isə bugün sizinlə bölüşmək istəyirəm ki, bu il mənim ibtidai sinif müəllimi olduğum sinifdən 3 nəfər prezident təqaüdçüsü, 8 nəfərdən artıq uşaq 600-dən yuxarı bal toplamışdı. Və bugün mən fəxr eləyirəm ki, xalqımızın bu ləyaqətli qızının adını daşıdığı bu möhtəşəm bir məbəddə öz müəllimlik fəaliyyətimi davam etdirirəm. Bugün prezidentimizə öz adımdan, öz məktəbimizin kollektivi adından, rayonumuz adından ona təşəkkür eləyirəm, öz minnətdarlığımı bildirirəm ki, bugün mənim əməyim qiymətləndirilmişdir. Və onu qeyd etmək istəyirəm ki, insan iki dəfə öz işindən zövq alır. Onu görməyə başlayanda və işinin dəyərləndiyini görəndə. Bütün bunlar üçün mən prezident Məmmədzadə Məlahət, buyur ümumilli liderimiz haqqında bildiyin şiiri söylə. Keçdiyin yol ağır çətin, ölkən gözlü xalqın mətin, etibarlı əllərdədir estafetin, ilham oldu iftixarı bu millətin, rəhmət sənə olu Heydər, böyük insan dahi əhbər. Rəhmətli səsindən yer göy lərzəyə gəldi, qayalar dağdan qopub hüzuruna yeridi, sənin cəsarətinlə türk bayrağı yüksəldi, bütün Türküstan dedi, yaşa, min yaşa, Heydər baba çox yaşa. Bəli. Çox sevirsiniz. Bəli. Çox sevmək lazımdır, çünki sizi gələcəyə hazırlayan bu şəxslərdir, çox zəhmət çəkirlər. Sizə də öz minnətdarlığımızı bildiririk, sağ olun. Mən Mikailov Ayxan Arifoğlu, Zərfə Əliyevanın adlı məktəbinin 9-cu dil seçimində təhsil alıram. 9-cu dil seçimində təhsil alıram. Həm keçən illəri, keçən il 2013-cü ildə Azərbaycan Respublikası Gənclər və İdman Nazirliyinin layihələrindən biri olan İstihdam Hazırlıq Laboratoriyasında Azərbaycan Respublikası Respublikacılar 1-ci yerə layiq görmüşəm və bundan əlavə və sınav imtihanlarında 11-ci sinif 4-9 və 675 bal toplamışam və ən böyük arzumda ki, təqdən layiq görülmək 700 bal toplamaqdır və cənab prezidentimizə gecə belə bir şərait yaratdığına görə Akademik Zərfə Əliyevanın Bərdə Şəhər Orta Məktəbinin Texniki Təmayüllü Məktəb Liseyinin hərbi rəhbəri Ehtiyat Dolan Mayor Şamil Abdullayev. Ben, at Gunnar Ali, Mürş, Fernüstun. At Gunnar Ali, Mürş. Düşmanlar eşitsin, koy bilsin bunu. Mağlup etmez olmaz, sürpriz olur. Kesirler, hadi kes sana.